Deməli bu generalı hamı tanısın, bu Səhhab Bağırovdur. Çevik polis alanının rüşvətxor generalı. Deməli bu da onun oğludur. Deməli Lamborghini sürür. Hal-hazırda məsələn Qarabağdan gizlənib, o həm bir yanda özü üçün kef çəkən məmur balası, oliqart məmur balası. Deməli bunlar müharibə gedən vaxt Azərbaycandan çıxdı. Deməli bunun bir də maşını budur. Qalın vagindi bu Lamborghini'dir. Bu da Səhhab Bağırovun rüşvət yığanlarıdır. Bunların hamısı Azərbaycanda şəhid olan insanların çölə atılan dırnağına da dəyməz. Bak, bunlar hamısı quldurbaşlar, Reşid Vasımovun bazarında poliqanlardır. Bak, bu da həmin polisin biridir. Deməli, koronavirus vaxtında bunlar deməli, qanunsuz ticarətə himayədarlıq edir. Ancaq rüşvətə başı qaçır, həmin Səhhab Bağırov. Ayıb olsun, Səhhab Bağırova da bunun komandası, bu rüşvətxor komandasına da. Bu da bunun...